İlham Əliyev yanvarın 14-də Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun, həmçinin Füzuli rayonunda hava limanının təməlini qoyub. İlham Əliyev, Mehriban Əliyeva və qızları Leyla Əliyeva Azərbaycanın işğaldan azad edilən mədəniyyət paytaxtı Şuşa şəhərində olublar. Prezident Şuşaya səfəri zamanı şəhərdəki Qazancılar kilsəsində olub. Onlar səfəri zamanı Vaqif türbəsində ziyarət ediblər. Xankəndidə yaşayan ermənilər yaşadıkları evləri ucuz qiymətə sataraq regionu tərk edirlər. Bu barədə Ermənistanın əmlak satışı saytlarında bir çox elan yerləşdirilib. Məsələn, Xankəndində yerləşən 2 mərtəbəli ev, qaraj və meyvə ağacları olan həyatyanı sahə ilə birlikdə cəmi 30 min ABŞ dollarına Arsen adlı şəxs tərəfindən satışa çıxarılıb. Laçın dəhlizində Rusiya sülhməramlı kontingenti tərəfindən patrul xidməti davam etdirilir. Bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Humanitar missiya çərçivəsində Rusiya Fövqəladə Hallar Nazirliyinin Dağlıq Qarabağdakı səfərbər edilmiş qrupunun mütəxəssisləri Laçın aşırımında növbətçi vəzifələrini davam etdirirlər. Onlar bu günə qədər demək olar ki, 20 hadisədə yardım göstəriblər. Belə ki, Laçın nəqliyyat dəhlizi Dağlıq Qarabağa aparan əsas yoldur. Azərbaycanda bu gün koronavirus infeksiyasına 349 yeni yoluxma faktı qeydə alınıb. 494 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Operativ qərargahın məlumatına görə son sutkada 12 nəfər COVID-19-dan